10 iyun 1909-cu ildə 19 yaşlı Emma Sullivan toyuna cəmi bir həftə qalmış paslı bir mismarın üzərinə bastı. Mismar ayağını dərindən deşmişdi. Emma yaranı su ilə yudu, bir parça ilə bağladı və toy hazırlıqlarına davam elədi. Həkimə getməyə vaxtı olmadığını düşünürdü. Ağrını görməməzliyə vurdu və yaxınlaşan mərasimə fokuslanmaqda qərarlı idi. Yaralanmadan 5 gün sonra 15 iyunda Emma çənəsində sərtlik hiss etməyə başladı. Əvvəlcə bunu toy stresi ilə əlaqələndirdi və əhəmiyyət vermədi. Lakin axşam saatlarında çənəsi tamamilə kilitləndi. Ayağına batan mismardakı bakteriya tetanoza səbəb olmuşdu və sinir sisteminə hücum edən ölümcül toksinlər ifraz etmişdi. Anası həkim çağırdı. Həkim dəhşətli tetanozu dərhal tanıdı. Bildirdi ki, simptomlar ortaya çıxdıqdan sonra xəstəlik demək olar ki, həmişə ölümcül olur. Emma toy gününü görəcək qədər yaşaya bilməyəcəkdi. 16 iyunda Thomas vəziyyəti ağırlaşan Emmanı ziyarət etdi. Onun bədəni tamamilə sərtləşmişdi. O, ağrılı əzələ spazmları keçirirdi, danışa bilmirdi. Kilitlənmiş dişlərin arasından yalnız iniltilər çıxırdı. Thomas onun əlindən tutdu. Emma da əlini sıxdı. Bu, aralarındakı yeganə ünsiyyət idi. Hər ikisi onun ölüm ayağında olduğunu bilirdi. Toy ertəsi gün planlaşdırılmışdı. Thomas ürəyini parçalayan bir qərar verdi. O gecə Emma ilə evlənəcəkdi. Amma yatağında hərəkətsiz uzanmışdı. Çənəsi kilitli idi. Keşiş mərasimə icazə verdi. Thomas göz yaşları içində andını söylədi. Üzüyü onun sərtləşmiş barmağına taxdı və o an Emma ölmək üzrə olsa belə Thomas'ın həyat yoldaşı oldu. Emma 17 iyun 1909-cu ildə səhər 04:30-da toy gününün səhərində dünyasını dəyişdi. Thomas və Emma cəmi 12 saat evli ola bildilər. Son saatları şiddətli spazmlar və boğucu tutmalarla keçdi. Lakin Emma şuurunu heç vaxt itirmədi. Bu günün onların toy günü olduğunu və Thomas'ın artıq onun dul əri olduğunu bilirdi. O, səhər qonaqlar kilsəyə gəldikdə onlara gəlinin öldüyünü bildirdi. Toy mərasimi dəfn mərasiminə çevrildi. Toy paltarlarında gələn insanlar Emma'nın dəfnində iştirak etdilər. Spazmların yaratdığı qan ləkələri ilə çirklənmiş gəlinliyi ilə torpağa tapşırıldı. Thomas toy geyimində məzarının başında dayandı. Cəmi 12 saatlıq bir ər artıq dul idi. Emma'nın anası özünü heç vaxt bağışlamadı. Qızını həkimə aparmalı olduğunu düşünürdü. Vaxtında və düzgün müalicə tetanozun qarşısını ala bilərdi. Lakin paslı bir mismar cəmi 7 gün ərzində qızının həyatına son qoymuşdu. Thomas bir daha heç vaxt evlənmədi. 1954-cü ildə 64 yaşında vəfat edənə qədər üzüyünü barmağından çıxarmadı. Emma'nın xatirəsinə düz 45 il sadiq qaldı. Thomas ölümündən əvvəl bacısı oğluna belə demişdi. Emma ilə 16 iyun 1909-cu ildə evləndim. Çənəsi kilitli idi, danışa bilmirdi. Bədəni sərtləşmişdi. Keşiş məni əri kimi qəbul edib etmədiyini soruşanda göz qırparaq bəli dedi və 12 saat sonra öldü. Bu bizim toy günümüz idi. Onu gəlinliyi ilə torpağa tapşırdım. 12 saat evli qaldıq. O saatları onun ölümünü izləyərək keçirdim. Bu üzüyü 45 il taxdım. Heç vaxt çıxarmadım. Emma'nın məzar daşında belə yazılmışdı. Emma Sullivan Murphy 1890-1909 Əziz qız, gəlin və həyat yoldaşı. İyun 1909 Thomas bu məzar daşını onların 12 saatlıq evliliyinin yeganə abidəsi olaraq düzəltdirdi. 1954-cü ildə vəfat etdikdə Emma'nın yanında dəfn olundu. 45 il sonra toy günlərində planlaşdırdıqları kimi yenidən bir araya gəldilər. Əbədi olaraq birlikdə olmaq üçün.